Zeynalabdin Tağıyev qəsəbəsindən, yəni Bakıdan Rusiya sərhədinə olan avtomobil yolunun 45-ci kilometrindən 208-ci kilometrinə qədər olan hissəsinin 100 kilometrini tam çəkib, başa çatdırıb, əhalinin istifadəsinə vermək fikrimiz vardır. Biləsiniz ki, bu yol beton yola paralel olaraq çəkilmiş yeni yol olacaq. Bu yol Azərbaycanda ilk dəfə olaraq ödənişli yol kimi əhaliyə xidmət eləyəcək.